Zaqatalada canavar kəndə hücum çəkib. Kənd sakininin 5 baş qoyununu parçalayıb. Sakinlər deyirlər ki, hər il bu mövsümdə təsərrüfatları canavar hücumuna məruz qalır. Ətraflı gəlin süjetdən izləyin. Zaqatalada kəndə hücum edən canavarlar təsərrüfata xeyli ziyan vurub. Hadisə ötən gecə rayonun Yengiyan kəndində. Kənd sakini İradə Qurbanovanın həyətyanı sahəsindəki mal tövləsində baş verib. Ev sahibinin dediyinə görə tövlənin qapısı açıq qaldığından yırtıcı tövlədə olan xırda buynuzlu heyvanlara hücum edib. Artıq hadisə ilə bağlı müvafiq qurumlara məlumat verib. Təsərrüfat sahibinə 1500 manatdan artıq maddi ziyan dəyir. Səhərdə qoşum çağırır ki, həyətinizdə belə bir hadisə baş veribdi. Çıxıb baxdım. 26 dənə beşini parçalayıbdı, 5 dənəsi də yaralıdı. Baytara zəng eləmişəm, gəlib baxıbdı. İndi də iynə dərmanı aldırıbdı, gəlib iynə burasıdır. Heyvan sahibi müraciət elədi ki, həyata canavar girib, heyvanları parçalayıb. Biz də gəlib müayinə elədik, baxış keçirdik. Həqiqətən də 5 baş heyvanı canavar parçalayıb, 5-6 başda yaralı var. Biz de bize düşen vazifeni yerine getireceğiz. Buranın dezinfeksi edeceğiz. Yaralıları peyvantlayacağız. Yaralarını temizleyip, dermanlayıp bize düşenleri yerine getireceğiz. Yaralı hayvanlar baytar nezaretine götürülüp, tələf olanlar ise dezinfeksi edilerek bastırılır. Qeyd edək ki, Şimal-Qərb bölgəsində hər il payız və qış aylarında canavarların kəndlərdə təsərrüfatların hücum etməsi müşahidə olunur. İlkin Piranov, Günür Şahmalı qızı, Space Xəbər, Zaqatala.